Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyi işıqlandırmağa hazırıq. Nədə vay? Baxıb partlayacaq zəyi çatan dura. Bir yanğın söndürən zad yoxdur burada. Çağıran yoxdur, heç kim yoxdur, çağır. Partlayandan mı gələcək bura? Ama o partiye bilen de biraz arkadan görüşürüz. Zeynep almasın.